Ya Allah. Dostlar, sizləri Savalandan salamlayırıq inşallah. Turan Türkoğlu qardaşımla. Bəli, Davud marketin yanında. Davud marketin yanında. Savalan deyəndə nəmişlik yada düşür müəyyən yerində, amma ən ideal yeridir. Təmiz qayadır burada. Burada çox Qupquru yerdədir. Allah haqqı Savalanın ən ideal yeridir. Gözəl, Bax, qəşəng. ən ideal yeridir. Hündür Yaşamaq- Savalan hündür bir ərazisində. Evdəki əzəmətlidir. Həqiqətən əzəmətlidir. Öz Maşallah, elə həqiqətən ideya super. qurub. Bir dənə həyət görsənmir. Buna bax. Hə, həyət baca Olsun. görsənmir. Setka da Şeylər, mövcuddur. Qoşmadıq fontanları. Qoşursan əməli başlı fontan zat. Şəlaləsi də var ha. Fontan, Ay, maşallah. şəlaləsi zadı da qar. Şəlalənin suyun buraxmayıblar da, suyun Suyunu burax. da buraxmayıb. Ada bu qartala bax hələ bir. Oy, oy. Vay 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 Qartal vay. bir Lomkaya gedib. Fikrə gedib hə qartal. Qartal bir dəqiqə Lomkadadır. Fikirləşir uçum gedim hara? Gədəbəyə. Gədəbəyin dağlarına. hə? Gədəbəy dağlarına. Qaqa, bacarız qapılardır. Hə. Punt ilə idarə olunur qapılar. Bir neçə maşınlıq yeri var orada. Böyrünə Gözəl. arxası Həqiqətən bir super bir evdir ya. Super evdir, vallahi. Ərazi olaraq ən ideal yer. Qapının ağzına kimi asfaltı var. Yol təmiz. Qalxız qalxdı da ikinci mərtəbə. Birinci mərtəbə də, yəni köməkçi otaqlar da mövcuddur. Altı qarajda olma. Başqa yerdə bilmərəm, burada təmiz rahatçılıqla betonun isti pol elin yaşayın. 1 qram nəm olmayan yerdir. Yəni Bəli. bura bax cavab deyilik daşıyaram. 1 qram nəm olmayan. 1 qram həqiqətən nəm olan bir yer deyil. Qupquru bir ərazidir, hündür bir ərazi. Sanki məktəbdir. Məktəbə də yaxındır qaqa. Çox yaxındır. 200-300 metr. 145 min manata. Elə dedim ya qiyməti. Səbrim çatmadı. Həm də izləyiciləri çox istəmirəm intizarda saxlayım. 145 min bir otaqlı evlərdir da evlər. Ay maşallah. Qiymət qalxıb da qaqa. Yaraşıqlısan ha maşallah. Mənə bax. Çıxıram da icra esasda çıxıram. Ekranlara çıxırsan ha asta-asta. Bəli, bəli. Ha baxıram, aləm dəyib bir-birinə, vururuq, nə bilim, keçən, hamı çəkir özünü, deyirəm, zarafat, zarafat. Keçir, gedim, nə deyim. Yaraşıqsan ey maşallah. Çək. Daxil oluruq evə. Köməkçi otaqlar da mövcuddur. Bir də qeyd edirəm, iki ailənin yaşaya biləcəyi bir evdir. Ay maşallah. Ay bu can alır. Ey. Ətraf gözəl evlər. Gözəl panoraması var. İsti pol. Ay maşallah. Dostlar, 4 otaqdır. Xanımların çox sevdiyi bir yer, mətbəx. Mətbəx mebeldə qurlaşdırılıb hazır vəziyyətdədir. Bir də qeyd edirəm, döşəmə isti poldur. Bu belə bir geniş qonaq otağıdır. Qiymət 145 min manatdan satışa çıxıb. İnşallah yaxşı endirim olar. Bu bir yataq otağıdır. Burada belə bir ikinci bir yataq otağı. Üçüncü yataq otağı. Qapının ruçkaları da superdir, qızılı. Ay maşallah, bu nə gözəllikdir axı. Hamam ayaq yolu, duş kabinə içində yerdə qoyulub. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Hər büdcəyə uyğun satışda evlərimiz var. Gördüyünüz bu ev Sabunçu rayonu Savalan qəsəbəsində yerləşirdi. Takip atsaz, xoş rəylər yazsaz bizə də xoş olar. Videonu izlədiyiniz üçün təşəkkürlər.